Sumqayıt şəhər 41 nömrəli tam orta məktəbdə 15 sentyabr bilik günü qeyd olundu. Tədbirdə şəhər icra hakimiyyəti başçısı Zakir Fərəcov da iştirak etdi. Balacalar şəhər rəhbərini böyük sevinç hissi ilə qarşıladılar. Azərbaycan Respublikasının dövlət himni səsləndirildi. Daha sonra söz məktəbin direktoruna verildi. Leyla Aliyeva tədbirə açıq elan edərək hər kəsi salamladı və ilk dəfə məktəb həyatına qədəm qoyan uşaqları təbrik etdi. O təhsil ocağının tarixi barədə məlumat verərək qeyd etdi ki, məktəbdə təmir işləri görülüb. Burada şagirdlərin elmin sirlərinə yiyələnmələri üçün əlverişli şərait yaradılıb. Bildirildi ki, dövlət tərəfindən təhsilə göstərilən diqqət və qayğının nəticəsidir ki, bu məktəbin şagirdləri ali məktəblərə keçirilən qəbul imtahanlarında yüksək nəticələr əldə ediblər. Tədbirdə digər çıxış edənlər ölkə rəhbərliyinin təhsilə, təhsil işçilərinə və şagirdlərə göstərdiyi qayğıdan çox razı qaldıqlarını ifadə etdilər. Daha sonra söz məktəbin şagirdlərinə verildi. Balacılar bir-birindən maraqlı kompozisiyalar nümayiş etdilər. Müqəddəslər içində öz işində bir ustadır müəllim. Halal zəhməti ilə fəxrlə gündə vicani işlərə yoldur müəllim. Səni gördüm, dostum, yad ettim yenə. İçirik, and içirik, and içirik biz. Babalardan miras kalmış ulu torpağa. Parlayacak üzül nurlu hoş bir sabaha. Sumqayıt şəhər icra hakimiyyəti başçısı Zakir Fərəcov məktəbin müəllim və şagirdlərini 15 sentyabr yeni tədris ilinin başlanması bilik günü münasibəti ilə təbrik etdi. Şəhər rəhbəri Azərbaycanda təhsil sisteminin inkişafından, eyni zamanda şagirdlərə göstərilən qayğıdan, onların yüksək səviyyəli təhsillə əhatə olunmasından danışdı. Vurğulandı ki, bugün ölkəmizdə yeni təhsil ocaqları inşa olunur və mövcud məktəblər əsaslı şəkildə təmir olunaraq şagirdlərin istifadəsinə verilir. Sumqayıt şəhərində yerləşən məktəblər də diqqət və qayğı ilə əhatələnib. Şagirdlər üçün hər cür şərait yaradılıb. Elə bunun nəticəsidir ki, bu ilki ali məktəblərə qəbul imtahanlarında yüksək nəticələr əldə olunub. Zakir Fərəcov çıxışında Sumqayıtda həyata keçirilən abadlıq və quruculuq işlərindən də danışdı. Bildirdi ki, son 2 ildə şəhər ərazisində yeni inzibati binaların tikintisi həyata keçirilib və hazırda mühüm layihələrin inşası uğurla davam etdirilir. Şəhər rəhbəri çıxışının sonunda kollektivə uğurlar arzuladı. Tədbirdə 41 nömrəli tam orta məktəbin bir qrup müəlliminə təhsildə göstərdikləri səmərli fəaliyyətinə görə şəhər icra hakimiyyətinin fəxri fərmanları təqdim edildi. Çıxış edənlər göstərilən diqqətə görə şəhər rəhbərinə öz minnətdarlıqlarını bildirdilər. Sonra birincilərin ilk zəngi çalındı. Para ilə çırpınır zəngüləsi, sevindilə pay ilə. Şəhər icra hakimiyyəti başçısı məktəbdə yaradılan şəraitlə tanış oldu. Bildirildi ki, məktəbdə yeni dərsinin başlanması münasibəti ilə təmir işləri görülüb. Təhsil ocağında lazımı şərait yaradılıb. Məktəb illəri ömrümün ən şirin duyğu qayğısız günləri hər anı bir ömrə bərabər seyirli günləri ən təmiz arzu dilleri ömrümün en şirin duygulu kaygısız günleri her anı bir ömre. İcra hakimiyyətinin başçısı kitabxanaya daxil olaraq yaradılan şəraitlə tanış oldu. Zakir Fərəcov məktəb şagirdləri ilə səmimi söhbət etdi. Onların maraq dairəsi gələcək arzuları ilə tanış oldu. Şəhər rəhbəri güclü təhsilin, intellektual səviyyənin insanların mükəmməl vətəndaş, layiqli mütəxəssis, ziyalı kimi yetişmələrində önəmli rol oynadığını vurğuladı. Zakir Fərəcov məktəblərə öz tövsiyələrini verdi.
siz Ulu Öndər Heydər Əliyevin qurduğu müstəqil, qüdrətli, Azərbaycanın işıqlı sabahının qarantı, uğurlu gələcəyimizsiniz. Təhsildə qazandığınız hər uğur ölkəmizin tərəqqisinə verdiyiniz töhfədir. Sonra balaca fidanlar maraqlı poeziya nümunələri səsləndirdilər. Şəhər İcra Hakimiyyətinin başçısı Zakir Fərəcov bilik günündə körpələri də unutmadı. Şəhər rəhbəri 68 nömrəli körpələr evi uşaq bağçasında oldu. Burada yaradılan şəraitlə tanış oldu. Bağçanın müdürü Maral Qəhrəmanova bildirdi ki, 9 qrupdan ibarət bağça 1991-ci ildə fəaliyyət göstərir. Hər qrupda 25 uşaq təhsil alır. Müəssisədə cari təmir işləri görülüb. Pəncərə və qapılar dəyişdirilib. Elektrik xətləri büsbütün yenilənib. Akt zalında da təmir işləri görülüb. Qeyd etmək yerinə düşər ki, Sumqayıt şəhərində fəaliyyət göstərən körpələr evi uşaq bağçalarına şəhər rəhbərliyi tərəfindən xüsusi qayğı göstərilir. Qida rejiminə daim nəzarət var. Şəhər rəhbəri bağça uşaqları ilə maraqlı, səmimi söhbət etdi. Tədbir çərçivəsində gündəlik qida rasionuna daxil edilən yeməklərin dadına baxıldı. Zakir Fərəcov öz tapşırıq və tövsiyələrini verdi. Gülü Əliquliyeva, Elbrus İsmayılov, Dünya TV.